Müharibə iştirakçılarının, şəhid ailələrinin, eləcə də vətən müharibəsi zamanı zərər çəkmiş vətəndaşlarımızın həyat şəraitinin və maddi rifah halının yüksəldilməsi ölkədə həyata keçirilən sosial yönümlü siyasətin prioritet istiqamətlərindəndir. Dövlət orqanlarının bu sahədə fəaliyyətinə kölgə salan, şəhid ailələrinin və müharibə iştirakçılarının hüquqlarına, dövlətin qanunla qorunan mənafələrinə ziyan vuran qanunsuz əməllərin vaxtında aşkar edilərək qarşısının alınması istiqamətində zəruri tədbirlər davam etdirilməkdədir. Vəzifəli şəxs adından vətən müharibəsi iştirakçılarına qarşı dələduzluq əməllərinin törədilməsi və onların maddi vəsaitlərinin ələ keçirilməsi ilə bağlı çoxsaylı faktlara dair daxil olmuş məlumatlar əsasında 25 iyul 2022-ci il tarixdə Dövlət Təhlükəsizliyi Xidmətində cinayət işi başlanılmışdı. Müəyyən edilmişdi ki, Azərbaycan Respublikası vətəndaşı 1987-ci il təvəllüdlü Əliyev Elvin Firudin oğlu internet informasiya resurslarında vətən müharibəsində iştirak etmiş şəxslər barədə məlumatlar toplayıb, sonuncuların yaşadıkları ərazilər üzrə yerli icra hakimiyyəti orqanlarının səlahiyyətli şəxsləri ilə telefon əlaqəsi quraraq, özünü Azərbaycan Respublikası Prezidentinin administrasiyasında şöbə müdiri kimi təqdim etmiş, birdəfəlik maddi yardım verilməsi adı altında onların vasitəsilə vətən müharibəsi iştirakçıları olan Bəkərov Rüstəm İlhamoğlu, Sofiyev Vasif Yusifoğlu, Əliyev Vüsal Fərhadoğlu, Quluzadə İsrail Hikmətoğlu, Əzimzadə Emin Alxasoğlu, Məmmədov Məhəmməd Ramizoğlu və qeyriləri ilə mobil telefon əlaqəsi yaratmış, onlara dövlət tərəfindən birdəfəlik maddi yardım ayrılmasının nəzərdə tutulduğunu bildirməklə, həmin yardımın verilməsi üçün bank hesablarının açılması və digər cari xərclər adı altında hər birindən ayrı-ayrılıqda müxtəlif məbləğlərdə pul vəsaitlərinin özünə məxsus bank hesabına köçürülməsini təmin edib, dələduzluq yolu ilə ələ keçirmişdi. Mən özüm 2-ci Qarabağ qazisiyam, 2-ci qrup 50-lər. 18.07.2022-ci saat 14 radələrində Davaş Bələdiyyəsi tərəfindən zəng gəldi ki, səninlə bir polkovnik əlaqə saxlamaq istəyir. Hardasa bir 15 dəqiqədən sonra bir zəng gəldi ki, özün prezident aparatından polkovnik Vəliyev kimi təqdim edərək mənə bildirdi ki, sizə 6000 manatlıq kompensasiya ayrılıb. Bunun məlumiyyəti almaq üçün ilk öncə 600 manat rüsum olaraq ödəmək və ondan sonra mənə gələn bank kartına 6600 manat pul yükələcə bildirmişdi. Mən Zaqtal rayonunun aşağı çataqları sakini Məmmədov Ramiz Məmmədoğluyum. Mənim oğlum Məmmədov Məhəmməd Ramiz oğlu vətən müharibəsində iştirak edib yaralanıb qazidir. 15 iyul tarixində İcra nümayəndəsi tərəfindən bizim elmi nömrəmizə zəng gəlib ki, sizlə prezident aparatından əlaqə saxlayacaqlar. Bir neçə dəqiqədən sonra bizlə əlaqə saxlanıldım, telefonu mən götürdüm. Mənə özünü prezident aparatında işləyən polkovnik Vəliyev kimi təqdim etdi. Dedi ki, oğlunuz qazidir, qazilərə 6000 manat müavinət pulu ayrılıb. Həmin pulu almaq üçün mən onun həmin 6000 manatın 10%-ni, 600 manatı onun dediyi hesab nömrəsində köçürülməliyəm. Mən buna inanaraq, dedim, dövlət məmuru olaraq, dedim, bizi aldanmaz, biz qaziləri heç aldanmaz və 600 manatı buna atdım. Mən 600 manatı göndərdim və göndərdikdən sonra aldandığımı başa düşdüm. Sonradan mən bildim ki, bu mənə yalan danışır. Onu yalan danışdığını bildikdən sonra mən lazımlı orqanlara müraciət və xahiş eləmişəm. Bu əməllərinə görə Elvin Əliyev 27 iyul 2022-ci il tarixdə təqsirləndirilən şəxs qismində məsuliyyətə cəlb edilmiş, ona Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 178.2.2 təkrar dələduzluq və 310-cu vəzifəli şəxsin səlahiyyətlərini mənimsəmə maddələri ilə ittiham elan olunaraq məhkəmə qərarı ilə barəsində həbs qətimkan tədbiri seçilmişdi. Mən Əliyev Elvin Firudin oğlu 1987-ci ildə anadan olmuşam. Bu yaşıma qədər bir neçə dəfə dələduzluğa məhkum olmuşam. 5-6 ay bundan öncə isə internet vasitəsilə icra nümayəndələri və bələdiyyə nümayəndələrinin əlaqə nömrəsini götürərək onlara zəng edərək özümü prezident administrasiyasının polkovnik Vəliyev kimi təqdim edərək 2-3 nəfər həmin ərazidən qazi nömrəsi əldə etmişəm. Ondan sonra onlara zəng edərək onlara 6000 manat yardım olunacağını bildirib, öncədən 600 manat köçürüləcəyini demişəm. Həmin vəsaiti əldə etmək üçün bank hesabında özümü kart sistemi kart əldə etmişəm. Həmin kart vasitəsilə onlardan hərəsindən Zaqatalardan, Qusardan, Kürdəmirdən və s. başqa rayonlardan, 10 rayona yaxın
qəsəbələrindən öz kart hesabıma hamısından 600 manat, 1200 manat fərqli olaraq rəqəmlər və sərhətlər köçürmüşəm. Etdiyim əməldən çox peşinəm, səhv eləmişəm, bilməmişəm, etmişəm. Hazırda Elvin Əliyevin törətdiyi cinayət əməllərindən zərər çəkmiş şəxslərin tam dairəsinin müəyyən edilməsi istiqamətində istintaq əməliyyat tədbirləri davam etdirilir.